Salam əziz YouTube izləyiciləri. Deməli bu gün biz caz improvizasiyalarda biraz məlumat verəcəyik. Məsələn, 4 akorddan ibarət bir improvizasiya deyəcəyik. Re minor, sol major, mi major, la major. Deməli, bir çox mənə suallar verilir, yəni dostlar suallar verir ki, biz necə deyək, improvizasiya deyək, bizdə bu qabiliyyət açılsın, yəni. Onu göstərmək istəyirəm. Məsələn, sol əldə götürürəm akordları, re minor. Sonra sol major götürürəm. Major götürürəm. La major. Re minor təzədən başqa formalarda göstərəcəm pozisiyaları. Bilərsiniz ki, məsəl üçün, re minor götürürsən, başlayırsan midən. Bu nə deməkdir? Bu re minor septakortuydu, bu re minor non akordu. Yəni, 5 səs gedir artıq. Sol major septakort və non akord. Gəlir caz bu, məsəl üçün, mi major gedir, əslində mi major deyəcəksiniz ki, bu, bəs bu necə çıxır ki? Yəni, biz bunu qururuq, bunu gələn dərslərdə izah edəcəm bu akordların açıqlamasını. Biz bu səslərdir, deyək, yüzdür mü? Biz bu səslərdir. Siz bu səslərin özünü götürüb improvizasiya edə bilərsiniz, məsələn. Bunlar da əlavə edə bilərsiniz. Çox musiqçilər, yəni dünyada da çox musiqçilər bu pasajdan istifadə edirlər, bağırıcılıqdan istifadə edirlər. Ya həmçinin
La majorda bu ardıcılığı istifadə edə bilərsiniz. Bunları əzbərləyin. Gələn dərslər mənə suallar çox olur ki, basları biz necə istifadə edəyik? Mən indi biraz ifa edib basları göstərəcəm bu 4 akordda. Gələn dərslərdə çalışacağam ki, basları da necə istifadə etmək lazımdır, onları da izah edeyim. Şeyləm YouTube kanalına abunə olun və belə bir çox informasiyalar əldə etmək istəyirsinizsə mən inşallah bu dərslərə davam edəcəm.